Azərbaycanın xalq şairi Musa Yaqub 84 yaşında vəfat edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərbaycan Yazıçılar Birliyinin mətbuat xidmətinin rəhbəri Xəyal Rzaq məlumat verib. Xalq şairi mayın 7-sində İsmail rayonunun Buynuz kəndində yaşadığı evdə dünyasını dəyişib. Yaqub uzun illərdir Parkinson xəstəliyindən əziyyət çəkirdi. O, Buynuz kənd qəbristanlığında həyat yoldaşının məzarının yanında torpağa tapşırılacaq. Qeyd edək ki, Musa Yaqub 1937-ci il mayın 10-da İsmail rayonunun Buynuz kəndində anadan olmuşdu. Göçay Pedagoji Məktəbini bitirdikdən sonra Tircan kənd Orta Məktəbində müəllim, Buynuz kənd İbtidai Məktəbində müəllim və müdür işləmişdi. Adının Filologiya Fakültəsində qiyabi təhsil almışdı. Həmin illərdə Buynuz kənd 8 illik məktəbinin müdürü olmuşdu. Bakıya köçəndən sonra Azərbaycan Yazıçılar İttifaqında Bədii Ədəbiyyatı Təbliğ Bürosunda direktor müavini, Azərbaycan Jurnalında Poeziya Şöbəsinin müdürü vəzifəsində çalışmışdı. İsmailı rayonunda çıxan Zəhmətkeş qəzetinin redaktoru olub. Ədəbi fəaliyyətə 1957-ci ildə Azərbaycan qəzetində çap olunan İki Qəlb, İki Dünya poeması ilə başlamışdı. Moldovada Sovet ədəbiyyatı, Ukrayna və Özbəkistanda Azərbaycan ədəbiyyatı günlərində və digər ümumi ittifaq tədbirlərində iştirak etmişdi. Azərbaycan İsmailı rayon komitəsinin bir üzvü, rayon xalq deputatları Soveti Ticaret və Mənşət Xidməti daimi komissiyasının sədri olmuşdu. İsmailı rayon xalq deputatları Sovetinin deputatı seçilmişdi. Axundov adına mükafata layiq görülmüşdü. Musa Yaqub Parkinson xəstəliyindən əziyyət çəkir. Prezident İlham Əliyevin 25 may 2019-cu il tarixli sərəncamı ilə Azərbaycan mədəniyyətinin inkişafında xidmətlərinə görə görkəmli şair yazıçılar Birliyinin üzvü Musa Yaqub xalq şairi fəxri adlarına layiq görülüb. Allah rəhmət eləsin.